Geldi. Geldi. Gelirsin. Ne yazdın bakalım? Yaxşı ki varsan. Yaxşı ki doğumsan. Sen de. Yaxşı ki doğumsan. Arzu tutun. Bir, iki, üç. Sağ ol. Varsan yaxşı ki. Eleme. Nedir emme? Pul versen ad günümde. Araş? Hı hı. Araş verilir Aliye ve Nigar Salman kızından ötürü ki hamleyin ilkin dördüncü döneminde bir saat. Hamleyin ilkin dördüncü aktesinin döneminde bir saat. O hamileliğin ilkin dördüncü haftasının dövründe bir sayılı kadın. Mavi gözünde ulduzlar yatar, birce bakışla günü uyadar. Gel bakışınla baharı kaytar, kuşlar kayıtsın koy katar katar. Kulağa sözüme sen de bunu. Ben gözleyene gör gözden. Ne çantı sana? Güzel bu vakti. Bize gecem bu vakti. Ben konuram. Büyük kardeşim. İstemedim Eva. Balaca uşak hesap edersen. Koy şurayı yerim. Dongar beni oyunlara aldanır. Ha? Allah'ım sen görürsün. Ne yaptı? Atamızı kimse... Beviş. Gecen hayra kalsın. Mongol. Atamın dövüşte ölüp.
Deyirəm də, bax, eyni özümə. Eyni sənsən. Burnu əsas, bax. Burnu heç. Yox, gönləyirəm, bax, adamın üstündə Allah var. Burnu eyni qaynanamın burnudur. Yaxşı ki, qız olunub, yoxsa evdə qalar. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Kimin burnudur? Kimin burnudur, dedin? Özlənəm, gəlim özlənəm. Zarafat edirəm. Deyirəm ki, bax, eyni onun burnudur, amma yaxşı ki, qız olunub, evdə qalar. Zarafat edirəm. Qalmazdı evdə, narahat olma. Oğlum, nə qəribə səslənir, oğlum. Hey, oğlum. Bir dəqiqə. Biz ad fikirləşməmişik uşaq. Tələsmə də, özüm bizə ki, mən əvvəlcədən deməyi düşünmür. Sağ salamat da olsun, qoyarıq da tarat edirsin. Ay Allah, başladı yenə bu gecik iş belə. Ay, yaxşı da. Gədən yoxlayaq görəyim, kim oxşuyur. Ana, diqqət. Mənə oxşam. Bir qram da oxşamır. İndi bax. Burnu. Burnu, burnu, eyni burnu sən. Eyni özüm. Bıqlar da var. Yəqin bugün səhər, səhər bu bahçadan keçmişsən, soruşursan, nədən bildim bunu mən? Çiçəklərin nəfəsində, saçlarının qoxusu, nərgizlərin xumarında, gözlərinin yuxusu. Bəsdir də, nə qədər şəkil çəksin? Bəsdir. Eyvəcərim, ona görə qoymursun, bir şəkil çək. Qəşəksin. Yalan danışma, qəşək zəb deyirəm, eyvəcərim. Deyirəm, qəşəksin də. Qəşəksin deyib sənə, birazdan yazılmaq, eyvəcər olacaq, qarın dərəcək dövməyəm. Yaxşı. İstəməyəcəksin, yalan dövməyəm. Eyvəcərsin. Eyvəcərim. Ya, mən, bax. Günlərdir fikirləşirəm, otururam belə büzgüyə baxıram, özümə deyirəm ki, sən kimi yaraşıqlı, belə xarizmatik oğlanın bu qızın yanında nə işi var? Ya da ki, tərsinə, bu qızın mənim yanında nə işi var? Sən özün haqqında danışırsan. Dur da yanımdan, dur, dur ay qız, dur yanımdan, nə işim var mənim yanımda? Mənim yaraşıqlı oğlan da olsun, görəcəkim də yaraşıq. Onlar mənə verdi xəbər, onlar mənə verdi xəbər, onlar mənə verdi xəbər. Demək istəyirəm ki, bu yaranan bir vəziyyətlə bağlı sizin bildirdiyiniz şikayətlərlə və aparılan ultrasəs müayinəsinə əsasən burada hamiləlik üçün yüksək risk var və burada demək olar ki, yaranan ciftin ayrılması və vaxtından əvvəl doğuş təhlükəsi ona əsas verir ki,
biz mütləq sizi xəstəxanaya yatırmalıyıq. Lazım olan müayinələr və müalicə sizə aparılacaq ki, siz hamiləliyinizi normal 38-39-cu həftəyə qədər çatdırasınız. Amma bu müddət ərzində sizə stres olmaz. Siz müəyyən yataq rejimi riayət etməlisiniz, özünüzü qorumalısınız. Sizdən Səfərid bəy bu vəziyyətdə dəstək olmağı çox önəmlidir, sizin dəstəyiniz, diqqətiniz və həm onu, həm də evladını, göz bəbəyiniz kimi qorumalısınız, stresdən qorumalısınız. Çox sağ olun, doktor. Əgər xəstəxana şəraitində qalsa, sona qədər hər şey normal olacaq. Bəli, biz bu istiqamətdə lazım olan tədbirlər aparacağıq ki, həm hamiləliyi davam olunsun, çünki uşaq hələ balacadır, o doğulsa normal tənəffüs problemi yaşaya bilər və ən azı 37-38-ci həftəyə qədər çatdırmalıyıq hamiləliyini. Xəstəxana şəraitində onun üçün daha təhlükəsizdir. Həm ananın, həm körpənin sağlamlığı bizim diqqətimiz altında olacaq və əgər təcili bir vəziyyət yaranarsa, biz müdaxilə aparıb lazım olan yardımı göstərəcəyik ki, hər ikisinin həyatını xilas edək. Sənin üçün çox darıxıram. Məncə mən sənin üçün daha çox darıxıram. Yox, yaxşı da məncə, mən evdə təkim də, mən daha çox darıxıram. Güldürmə, mən daha çox darıxıram. Yəymə. Məncə sən rahatın yerində deyil də, tək başına futbola baxırsan, televizor rəyin istəyəndə yandırırsan, rəyin istəyəndə səndirirsən, bütün ev öhdəliyindədir. Keyif edirsən. Sən mənim ürəyimsin. Niyə də ürəyim deyilsin? Dəyişdim, bugün nə ürəyim deyilsin? Nəyinə bəs? Göz bəbəyimiz. Həkim necə deyirdi, onlar ikisində göz bəbəyin kimi qor. Göz bəbəyim. Darıxırsan burada. Ən çox sən üçün. Keyfin açın. Görmüşsən mi? Bilirsən. Eləmə, qoy yerinə, qoy yerinə. Güldürmə. Çağıracağım indi, palatadan qovacağım seni, eləmə. Həkim. Gəlin görün bu neyin. Aa, güldürmə məni. Ay, bir adam arvadına niyə bunu eləsin? Bax, hamilə arvadına niyə bunu eləsin? Çox aşağı oldu eləsin. Tirəm, qoy. Atma, at. Yaxşı. Eləmə. Bəsdir. Güldür. İstiqamətdən, müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqələrimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqələrinə atəşlər, zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxır. Azərbaycan düşmənə layiqli cavabını verdi və bir santimetr irəliyə gedə bilmədi. Düşmən dayandırıldı, ölkəmizin ərazi bütövlüyü qorundu. Sarsıdıcı zərbələr nəticəsində Ermənistan tərəfi məcbur olub
acı məqlubiyyətlə razılaşdı. Və mən bu barədə demişəm, bir də demək istəyirəm. Əgər bizim istəyimiz olsaydı, biz Ermənistan ərazisini hərbi döyüşləri keçirə bilərdik. Ancaq bizim Ermənistan ərazisində hərbi hədəflərimiz yoxdur və belə olan halda bir neçə gündən sonra atəş dayandırılmışdır. Necə sən gözünü be? Hı? Nə oldu? Harbiden çok korkurum. Yaxşı olacaq. Bilirsən de ben bugün ne kadar gözlemişim. Bilirim. Rahmetli adam Qarabağ diye diye gitti bu dünyadan. Yəqin ki, bu müharibədə bütün torpaqları qaytaracaq. Təsəvvür elə, mən görmədiyim Qarabağı görəcəm. Oğlumuz Qarabağı görəcək. Niyə? Keçək əsas məsələyə. Nə əsas məsələ? Sənə bir şey demək istəyirəm, amma... Qorxudursan tez elə deyil. Deyirəm. Tez de. Deyirəm de, gözlə. Qarabağlı günlərimizin tez gəlmək üçün Qarabağa gedirəm Nigar, könüllü yazılmışam. Gəl, həycanınma. Sakit ol, yaxşı. Bu vəziyyətim də mənim. Yaxşı. Alın. Sən bilirsən, mən noyabrın 8-i Qeysər yoluna olayım. Bilirəm, bilirəm. Mənim yanımda kim olacaq biz? Gəlin. Əminəm ki... Yəqin ki, müharibə noyabrə qədər qutaracaq və uşağımız olanda mən sənin yanında olacağım, narahat ol. Ay, bilirəm ki, istirahatə gedirək. İstirahatə gedirsən. Müharibənin ortasına gedirsən. Oğlumuz doğulanda sənin yanında olacağım, narahat ol. Bir də namaz. Olacaq. Bir də ki, sən başıma bax, heykətlər adamsın. Sən silah tuta bilmirsən. Getməliyəm. Elə bir istirahətə gedir. Nigar. Yo, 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 mən razı deyiləm. Nigarın düzün deyim. Hı? Deyim düz. Denən. Denən. Əslində sənə görə gedirəm, bezmişəm sənin. Hər şey zarafı təsavvuru. Zarafat eləyəm, mən doğrudan deyirəm, gəl danışaq həkimlə, fikir deyim. Yəni, mənim vəziyyətim belədir. Mən elə sənə oğluma görə gedirəm. Mənə görə gedirəm, oğluma. Sən Kəlbəcər rayonundan. Amma Bərdənin Qazıqurdalı kəndində dünyaya gəlmişəm. Atam da qarmon ifaçısıydı. Aldı ölənlər bizi rəhmət eləsin, amma atamı görməmişəm. Allah rəhmət eləsin. Atam mən doğulandan 24 gün sonra dünyasını dəyişib. Atam dünyasını dəyişəndən sonra anamın əziyyəti çox olub üstümdə. Elə anama aid də bir şeir yazmışam. Yaxşı da. Hə. Düz deyə, dızmaqaradır, balacadır. Hədə, yaxşı, yaxşı. Ata var arxayın, ol ki var arxan,
Qolumun gücü var, qüvvəti vardı. Ana var, atasız evlad böyüdür. Qəlbində bir ata qeyrəti vardı. Atasız evlada yetim deməzlər, deyərlər arxası dayağı yoxdur. Arasız bir evlad görəndə məncə, deyərlər yetimdir, kimsəsi yoxdur. Mən Bakıda da olmuşam. Əslimiz isə Füzulidəndir. Atam qazidir. Birinci Qarabağ müharibəsində döyüşüb. Allah can sağ eləsin. Amin. Əmim oğlu da həmin müharibədə şəhid olub. Allah rəhmət olsun. Yeri beşdə olsun. Onların qısasını mən alacağım. Səndən başqa evdə musiqi ilə məşğul olan var? Yox əslində. Məktəb bitirəndə konservatoriyaya daxil oldum. Elçin Həşimov, Səbuyi Cəfərov mənim dərs deyiblər. Türkiyəyə göndərmişdilər məni festivala. Keçən illəri birinci solo konsertim oldu. Doğru. Nəsə, belə romantik bir niyə şey, sevgidən var. Olar? Niyə olmaz? Eşitdin mi Yarmağını? Ha? Buram 50 başlı konsert. Valla. Doğrudan. Bir nəfər var, adı Toğruldu. Bütün yatar çalır. Xudayar oxuyur. Hələ bir də var. Aktör da adı Qurbandı. Biz ona ya artist deyirik, ya da aktörist. Yaxşı, ya aktörist deyirik. Valla keyfdə ev burada, narahat olma. Hop yaxşı, həmişə keyfdə olasız. Necədir vəziyyətin? Yaxşıdır vəziyyətim, sən narahat olma. Çox yaxşıdır. Yaxşı olsun. Cəbhədə nə xəbər var? Ora çox yaxınsız, yoxsuz. Ha? Çox uzaq, biz cəbhədən burada döyüş filan yox. Yaxşı, yaxşı. El olsun, özünə müvəyyətə, özünü qoru yaxşı. Sən də, nigarım, sən də. Bir də sən üçün çox darıxıram. Mən də darıxıram. Öpürəm səni. Yaxşı, mən də öpürəm səni. Mən daha çox sevirəm. Yaxşı da, yaxşı, yaxşı. Yalancı. Mən daha çox sevirəm. Yaxşı, yaxşı. Yaxşı, Nigar. Nigar, mən getməliyəm. Komandir gəldi, sonra danışarıq. Yaxşı, get. Tez-tez nəyə vurur, rahat qalıram, yaxşı? Yaxşı, yaxşı, Nigar, imkan olan kimi. Yaxşı, imkan olan kimi. Oturun, oturun. Kızınlar sırasında. Konsert bitti. Sabah başka konsert başlayır. Ucuma geçirik. Gelin dincel. Sağ ol. Oturun. Oturun, oturun, oturun. Kızınırsız ya. Tutacak. Konsert bitti. İşteceğim. Hareket yap. Sabah başka konsert başlayacak. Hizma keçirik. Tarda, Toğru, familya nədir? Hacıyev. Hacıyev, solist, Xudayar Yusufzadə. Plömyotda Fərdəliyev. Manqan, Dijonu, Qurban Əfəl. Nə gülürsən? Gör Fərid nə yazır. Deyirsən, məni Allah göndərib. Hə də, düzdür də, çox istəyirsən. Sonrasını qulazı elədir. Sən mənə Allah göndərib, amma bilmirəm hansı günahlarıma görə. Zarafatından da qalmır orada. Gördün, döyüş necə olur? Başa saldıq. Atıb bütün silah sursatlarını qaçırdı. Hələ bundan betər olacaq, darıxma. Bizdən xəbərləri yoxdur, onun canavarlardan. Darıxma, müharibə də qutaracaq, sağ salmada evə də gedəcək. İnşallah. İnşallah. Uşaqlar, müharibədən sonra nə edəcəksiniz? Nə planınız var? Fərid, ən böyük arzum var. Kəlbəcəri görməkdir. Ata-baba yurdumu. İnşallah. Babam deyir ki, Kəlbəcərin havasından, suyundan heç yerdə yoxdur. Can dərmanıdır. Sənə bir söz deyim,
Bizim kənddə uzun ömürlər kəndi daxı. Deyir bizim kənddə 90 yaşını yaşamayan adama deyirlər cavan getdi. İnşallah müharibə də qutarsın. İstəyirəm ailə qurum. İnşallah. Ailəmi başıma yığım, gedim Kəlbəcərə. Özümə bir ev tikim, külfəti toplayım. Qismət deyə, bəlkə elə məndə 100 il yaşadım. Niyə də yox? Hə? Nədir? Qismət. Doğru, sən nə edəcəksən? Müharibədən sonra ikinci solo konsertimi hazırlayacağam. Arzum budur. Ata-baba yurdumda Füzulidə konsert verim. Bizə də bu dəvətnamədən, dadından bir şey verərsən. Mütləq, mütləq. Öz də, qaqa, konsertdən sonra bizə qəşşək əvvəllik yevsmə. Qəşşək. Anca. Sən necəsən, artist? Ağzında artist deyirsən, niyə necəsən? İstirəm sənədlərimi verəyim, incə sənət universitetinə. Nə, bax, əsl sənin yerin oradır. Aktorluğa. İnşallah. Sən necəsən, hara oxumsan? Mən... Rəssamlıq akademiyasını bitirmişəm. Heykəl taraşam, deyilmə? Heykəllər düzəldirəm. Nə maraqlı. Amma indi mənim təzə vəzifəm var. Nə? Ata. Ata olacam, deyilmə? Oğum olacaq. İnşallah. İnşallah. Həm görək də həkimlər deyib ki, əməliyyat noyabrın 8-də olmalıdır, sağ salamat. Gedəndən sonra oğlumu böyüdəcəm. Allah. İnşallah. Allah sağ ol. Oldu, yaxşı da vəziyyət. Yazır göz bəbəyim, hər şey əladır. Göz bəbəyim, məstəyimiz hələ ki, arxada dayanır. Göz bəbəyim, bu yaran qalma sakitçiliydi. Göz bəbəyim, burada hər cür şərait var. Kes bebeğim, bütün gün çalıp okuyorum. Şükür. Kes bebeğim, seni çok seviyorum. Ne demeye koyalım lan? Ne daha yok. Ama konser ben götürsün kaka. Kaka şu götür konser ben. Bir şey kaldı. Alalım. Çabuk gider diye. Tamam. Tamam. Asıldı. Oğul atası. Hay oğul atası. Aferin. Salamasıldı. Nə var? Şüllüdür. Uşağa tikiləşmisən, hə? Hələ yox. Və nəyə gözləyir? Bas fikirləşər də, tapaq at. Vallahi. Xudayar. Xudayar. Hər. Nəvə nəsəb belə müasirdir. Əmrah. Nə Əmrah belə? Uğur olsun, uğur gətirərəm də. Qurban. Hı. Nə xəyal. Doğru ol. Daha müasirdir, dilə yatandır. Yox, yox, doğru nəsə ürəyimə yatmadı, ürəyimə yatmadı. Mənə bax. Hə. Uşaq nə vaxt doğulacaqdı? Noyabr. Sən bəlkə adını noyabr qoyasan. Ayaq suyur, mən yemək zot pişirəm. Gedə zot qoya, noyabr. Nə işin var, həməm oğlum? Həsarafa tezdi yapışır. Bəlkə uşağın adını vətən qoya. İnsana bu dünyada vətəndən şirin nə ola bilər ki? Şunu qoy da vətəndə, kül kimi atdı. Vətən? Hə. Bir fikirləş. Yo, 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 mənim variantlarım. Hə. Ya zəfər, ya da qalib. Ağlına baxdı. Zəfər yaxşıdır, ha? Hə? Üstəyir, mən zəfər. Bax, Zəfər Fəridoğlu. Bəlkə uşaq şairi oldu heç. Təxəllüsə ehtiyacı yoxdur. Yəni, bunu səslənir, bax. Zəfər Fəridoğlu. Amma çıxış eləyir, gənc şair,
Zəfər Fəridoğlu. Bravo. Bir dənə bax deyəcəm. Əl çal namus. Çıxış eləyir gənc şair Zəfər Fəridoğlu. Bravo. Yaxşı-yaxşı gələcək indi. İndi qalmaz. Bu da var. Bu yaxına çəkdi, hə? Çəkimiz özümə tərəf. Cəmi götürdün? Yaşasın Azərbaycan ordusu. İndi isə biz Tərtərə bağlanırıq. Hal-hazırda orada vəziyyət necədir? Son məlumatları səndən eşitmək istəyirik. Kim bilir, bəlkə Fərid də oradadır. Bilmirsən, haradadır. Biz deyir ki, haradadır, deyir, cəhzə vermirlər. Bircə onu bilirəm ki, döyüş bölgəsində deyil. Yaxşı-yaxşı baxın, bu simanı yadda saxlayın. Sizə deyim ki, kadrda yaxşı və ya çirkin düşməyiniz, bax bu qardaşdan asılıdır. Yaxşı, daha niftullah, tanıdırma məni. Gəl yaxınlaşaq sıraz uşaqlara, bir-bir tanıyaq. Salam. Salam. Öz-özü təqdim edin. Mən Cəbrail Dövlətzadə, hardan olduğumu deməyəcəm, çünki bu hərbi sirdir. Mən buradan Zoraddakı dostlarıma salam göndərirəm, Sumqayıt cəmatına salam göndərirəm və sonda demək istəyirəm ki, anacan, məndən narahat olma, biz qələbə çalıb qayıdacaq. İnşallah. Aha, qələbəyə inanan daha bir igidimiz də burada yanımızdadır. Onu da fikirlərini öyrənək. Salam, özünüzü təqdim edin. Salam, Hədiyev Toğrul. Valideynlərimə, qardaşıma çoxlu salam göndərirəm. Ana, təzə mahnı qoşmuşam sənin üçün. İnşallah, gələndə çalacağım. İnşallah. Keçək digər bir əsgərimizi də tanıyaq. Salam. Məşləqanın bir saylı internatını bitirmişəm. Buradan Məşləqadakı müəllimlərimə, Məşləqə uşaqlarına, bir də Məşləqə əhlinə atəşli salamlar. Cəsur döyüşçülərimizdən biri də yanımızdadır, onu da tanıyaq. Xudayar Yusufzadə, buradan bütün Azərbaycana, bütün vətənimə salam göndərirəm. Xudayar, bax, gecənin qaranlığında qış demirsiniz, soyuq demirsiniz, yağış demirsiniz, bax, döyüşürsünüz. Təəssüratlarını bölüş bizlə, nələr hiss edirsən, nə demək istəyirsən? Bütün torpaqlarımızı işğaldan azad eləyib, üzü ağ qaydasıya xalqımızın yanına. Amin. İnşallah. Amin. Bütün Azərbaycan xalqı sizə inanır. Bir əsgərimiz də var burada, döyüşçümüz, onu da tanıyaq. Salam. Salam, mən Qurban Əhmədov. Gələcəyin kinolcuyam. Başladı. Reklama başladı. Bütün fanatlarıma atəşli salamlar göndərirəm. Qoy inşallah müharibə bitsin, məni ekranlarda tez-tez görəcəksiniz. Amma beləcə bezdirəcək hamını. Mən Daşqın Səfiyev. Üzünü görmədiyim Gürcü qızı Nanaya sözüm var. Qız status paylaşıbdı ki, Qarabağı 30 ildən sonra Qarabağ aldırar, amma bizə alan olmadı, yeni evdə qaldıq. Üzümü həmin xanıma tuturam. Gözəl xanım, sən gecə gündüz dua elə gən ki, Qarabağ azad olsun. Sənin yerin dibində də olsa axtarıb tapıb mən özüm alacağım. Narahat olun. Özü sözü. Bir ikidimiz də gəlir, yaxınlaşdı bizə. Salam. Özü təqdim elə tanıyaq səni. Mənim adım Əliyev Fəriddir. Heykəltaraşım, özüm Bakıdan gəlmişim. Aa, Fəridi göstərin, nəzrin. Buradan salam göndərə bilərəm də. Bəli, buyurun. Anama, bacıma, bir də həyat yoldaşıma salam göndərirəm. Deyirəm ki, darıxmasınlar, biz sağ-salamat gələcəyik. Bir də çubuğlu oğlum Arana salam göndərirəm. Səqin ki, balacadır. Çox, cümbulus hələ noyabrda doğulacaq. Hə, də olmayıb, amma onları da göndərə bilərəm də salamatlarına. Buyurun. Hamıya salam göndərirəm. İnşallah. İgidlərimiz, biz də sizə inanırıq. İnşallah tezliklə müharibə bitsin, siz də evinizə sağ-salamat qayıdasınız. Sağ ol, Azərbaycandır. Sağ ol, Azərbaycan. Mən özüm də Məzun köşkünəm. Harasan ki? Qubadlının Dondarı kəndindən. Hə, Qubadlın da bizdə də uşaqlar azad elədi. Bilirəm, xəbərim var. Amma inanmıram ki, orada salamat ev qalsın. Əqiqə, niyə narahat olursan? Gedərsən, evdə tikərsən inşallah. İnşallah. Oğlum özürü də inşallah aparacam. Oradan olsun. Böyük bir dənə toy edəcəm. Yaxşı, biz də çağırarsın. İnşallah, inşallah, mütləq. Özünüzə müqayyət olsun. Siz özünüzə müqayyət olun, qardaşlar. Özünüzə yaxşı baxın. Sağ olun, qardaşlar. Tanrı tükü qorusun. Sağ ol, sağ ol. Sağ ol, yaxşı ol. Sağ ol. Sən oldun ömrümün axarı, şimşək çaxarı, buludu tufanı, hey. Bir vaxt sən oldun könlümün gümanı, mizrabı kəmanı, fəryadı amanı, hey.
Fərid, ay Fərid. Qaqa, baş verirəm, bir dənə telefon ver evinə danışım da. Mənimkinin zarətkası ölüb. Gör şəbəkə tapırsan. Aa, var, taparam da. Qaldır yuxarı be. Baş. Alo. Əli, qadan al, nətərsən, anan sağır qurtar. Necəsən, ayım ama. Haqqı valili ilə çox danışa bilmirəm. Yəni, ölürsən, ölüb zat eləmə. Bəxtiyar əbinin qızı Gültəkin alacaq, ey sağ. Papam papasıyla söz gəz. Ay, yaxşı, sağ ol, ay, mamı. Sağ ol, sağ ol, danışanım. Sağ ol. Ay, dəli eləyiblər, ay, qurban. Bu Gültəkini görmək üçün mənə ölüm yoxdur da. Gültəkin kimdir? Ay, nə bilim, ad eləyiblər mənə kiməsə. Ay, bəlkə qəşəb qızdır, götür. Ay, sən Allah tərəfindir. Ay, nədir bu? Gültəkinlə birləşdirmək istəyirlər, hə? Mən, ey, ev Qurban, sən indi hamının tərsini çıxarda bilirsən, nə? Bəbə, necə? Məsələn, mənim kimi danışa bilirsən, hə? Xəbərin yoxdur. Sabahın xeyir, sən də uşaqlardan soruş görür. Sən nə qədər parodi eləmişəm. Babacam sənə, bəbə. Bəs Gültəkin maması kimi? Əli, eşsən məni. Mənim Qızımı görməmişsən, əlim yox. Hər, o vaxtı dədən dədəsinə söz kəs. Gəl, gəldi. Ola bu, oxu bunu. Oturun. Səhər döyüşə başlayırıq. İnşallah şəhərə girəcəyik. Toparlanın. Ölümü gözə alın. Buradan sağ çıxmamağı da var. Halallaşın bir-birinizdən, qardaşlarım. Kiminlə sözü Vəsiyyəti var eləsin. Qardaşım. Sən işin olur. Qurban. Sabahına birdən nəsə olsa... Təhlisənin. Sözümü kəsb deyirəm də. Mən səndən böyəyəm. Nəsə olsa... Evə birbaşa heç nə deyim. Sonra özləri öyrənir. Yaxşı. Sağ ol. Sən də haqqı var. Eşitdim. Birbaşa içən demirsən. Hə, indirik sabah. Hazırsız ha, canavarlı. Müharibədən sonra ikinci solo konsertini hazırlayacağım. Arzum budur. Ata-baba yurdunda Füzulidə konsert.
Dumanlı dağları başında durdum. Dumandan özüme bir heyme kurdum. Burnu, eyni burnu sen. Eyni burnu. Bak, sen için çok darıxıram. Bence ben sen için daha çok darıxıram. Korkuram. Harbiden çok korkuram. Yaxşı olacak. Sen benim üreğimsin. Niye de üreğim değilsin? Değişti, bugün de üreğim değilsin. Sen benim göz bebeğimsin. Danışarsan boş şeydi. Yat Niguş yat. Her şey yaxşı olar inşallah. Korktum. Korktum Nazir. Korktum. Bu beyanat bizim şanlı ve sadam ki bugün bu müjdəni Azərbaycan xalqına verir. Hesab edirəm ki bu bəyanatın imzalanmasının səbəblərindən biri də dünən qeyd etdiyimiz parlaq qələbəmiz, tarixi qələbəmiz Şuşanın işğaldan azad edilməsidir. Füzuli bizim. Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Aynı gəl. Nə olub sənə? Qütərsən nəsə? Harada yaşamasından asılı olmayaraq, bütün həmvətənlərimizi ürəkdən təbrik edirik. Yaşasın Azərbaycan. Ay qız əskərdir. Əskər gəlib istirahətə getməyib ki. Hər dəqiqə mesaj yazsın sənə. Bax şu artıq bizimdir. Biz artıq qalib xalqı. Hər şey yaxşı olacaq. Yaxşı olacaq, inan mənə. Fərid bilirdi. Bugün əməliyyat olacaq. Darıxma. Sən görürdün mənə. Darıxma, inşallah mütləq zəng eləyəcək. İnşallah. Canavar Əsgər Əhmədov, İcazə verin mərzi verin. Gəl qurban, gəl. Dostlarım şəhadət zirvəsinə ucaldı. Başın sağ olsun. İndi cənnətdədirlər. Yaxın dostları kimi ailəsindən də xəbəri sən çatdır. De ki, qəhrəman kimi döyüşüb əbədiyyətə qovuşdular. Necə deyim, komandir? Necə zəng vurum? Fərdin yoldaşı bir gün əməliyyat olunmalıydı. Yəqin Sərdin özünə yer tapa bilmir. Fərdin zəngin gözləyir. Bu vəziyyətdə necə deyim, komandir?
Hadi. Ferid onu mutlaka zem vurardı. Ferid'in telefonu. Çetin de olsa. Yok komandir. Yok. Salam. Ferit, Ferit ne yaşı sen vurdun? Elini kere kalmıştım ki seninle. Fes demiştin. Ben ameliyat olanda yanında olacaksan ne oldu? Nigar gelebilmedim. Döyüş vardı özüm bilirsin. Narahat olma geleceğim. De görüm haldesin. Ne vakit gelirsen. Çok darıkmışım sen. Çok seviyorum seni. Ben de darıkmışım. Ben de sevirim. Sen daha çok sevirim. Oğlumuzun adını Zəfər qoyarsan. Yaxşı Zəfər yazdır. Yaxşı. Mənə bax. Sağ ol, Nigar. Az danış. Gəlib özün yazdırarsan. Yaxşı ki, sən gələdin. Nigar. Nigar. Elə sadəcə Nigar. De gör, Nigar sənlə indi. Ən tez elə əməliyyat aparırlar mənə. Nigar mənim sevdiyim. Başqa öz yerində. Nigar, yaxşı da. Danışa bilmirəm. Sesin nəsə başqa cür gəlir. Yaxşıdır, hər şey orada. Mən Fərid. Komandir çağırır, mən qaçdım. Hiç bilmirsen belki
kafam varam, yalnız seni senin. Soruşarım senden nigaranam. Senden nigaranam.